Parlamentten kənar qüvvələr əmindi ki, bugün saat 12 kimi Nikol Paşinyan istifa verməyəcək. Axaraz xəbər verir ki, bu barədə Ermənistanın Joxovurt qəzeti məlumat yayıb. Məlumata görə, 16 partiyanın irəli sürdüyü ultimatumun vaxtı bitəndən dərhal sonra itayətsizlik aksiyalarının təşkili nəzərdə tutulur. Məqalədə bildirilir ki, müxalifət region və paytaxt yollarını iflic vəziyyətə gətirməyə planlaşdırır. Bu, hələ ki müxalifətin əsas planıdır. Paşinyanı istifaya məcbur etmək məqsədi ilə ölkə rəhbərliyinə digər təsir mexanizmləri də hazırlanır. Qeyd edək ki, müxalifət Başnazir Nikol Paşinyana və onun komandasına dekabrın 8-də saat 12-yə qədər istifaya getmək üçün vaxt vermişdi. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.